Qafqaz Müsəlmanlar İdarəsinin Şamaxı Astrofizika Rəsədxanasına ünvanladığı müraciətin cavabına əsasən, Ramazan ayının ilk günü miladi təqvimi ilə martın 23-ünə təsadüf edir. Bu barədə Təzəpir Məscidinin imamı Hacı Şamil Rəsulov məlumat verdi. 11 ayın sultanı Ramazanın gəlişi Müsəlman dünyasında, o cümlədən Azərbaycanda xüsusi əhəmiyyət daşıyır. Bu ayda oruç tutmaqla yanaşı, xoşagəlməz əməllərdən çəkinərək yaxşı əməllərə yönəlmək ibadətin əsas şərtlərindəndir. Orucun əsas məqsədi və mahiyyəti bundan ibarətdir ki, biz insanlıq öz ruhumuzu, mənəviyyatımızı həm maddi, həm mənəvi baxımdan tərbiyə edək. Ona görə də oruc xüsusilə müəyyən qidalar var ki, müəyyən saatlarda o yemək, içməkdən və digər işlərdən çəkinməkdir. Ancaq əsas mənəvi tərəflərinə biz baxanda oruçdan adam həm danışığına, həm baxışına, həm qulağına, həm qəlbinin zikrinə, fikrinə, hər bir sahədə özünə diqqət etməlidir. Qafqaz Müsəlmanlar İdarəsinin açıqladığı təqvimə əsasən ilk Qədir gecəsi Ramazan ayının 19-cu gecəsinə, növbəti Qədir gecələri isə oruçluğun 21 və 23-cü gecələrinə təsadüf edəcəyi təxmin edilir. Şübhəsiz ki, biz bu gecələrdə dualarımızın əsas hissəsi xalqımız üçün, Azərbaycan xalqı üçün, xüsusilə daxildə və xaricdə yaşayanlarımız üçün və azad olunmuş torpaqların bərpası üçün, şəhidlərimizin ruhu şad olması üçün, qazilərimizin şəfa tapması üçün, birliyimiz üçün, vəhdətimiz üçün olunmağı daha tövsiyə olunur. Ramazan ayında iftar süfrəsi açmaq, öz süfrəsindən imkansız insanlara pay vermək bəyənilən əməllərdəndir. Həmçinin hər bir ailənin maddi şəraitini nəzər alaraq fitrə zəkat verməsi orucluğun mühüm ibadətlərindən hesab olunur. İnsan oruc tutmaq vasitəsilə öz bədənini paklayır. Sonunda isə onun fitrəsidir ki, fitrə zəkatı bizim İslam dinimizdə müstəhəb və bəzi insanlar üçün vacibi olan əmərlərdən sayılır. Hansı ki, onun imkanı varsa və orucunu tuta bilib və ya bilməsə də o insan Ramazan ayının axırında fitrə zəkatı çıxardır. Ümumən qayda bundan ibarətdir ki, biz o şeylərdən fitrə çıxardacaq ki, o gündəlik istifadə etdiyimiz məhsullardan olmalıdır. Hacı Şamil Rəsulov həmçinin bildirdi ki, bu il veriləcək zəkatların təxmini məbləği, eləcə də Ramazan bayramının qeyd olunacağı gün hələ ki müəyyən deyil. Bu məsələ ilə bağlı növbəti günlərdə məlumat veriləcək.